Hər birinizi salamlayıram, hörmətli izləyicilər. Mənim adım Elvin Cəbrail. Almaniyada vəkil kimi fəaliyyət göstərirəm, xüsusilə miqrasiya hüququ sahəsində. Və bugünkü videonu sırf Ukraynadan köçmək məcburiyyətində qalan və hal-hazırda Avropada hər hansısa bir ölkəyə sığınan Azərbaycan vətəndaşlarına və onların ailə üzvlərinə həsr etmək istəyirəm. Bildiyimiz kimi artıq 2 həftədən çoxdur ki, Rusiyanın beynəlxalq hüquqa zidd hücumu nəticəsində Ukraynadan milyonlarla insan öz yurt yuvalarından olmuşdurlar və hal-hazırda qonşu Avropa ölkələrində sığınacaq axtarırlar. Mənə daxil olan çoxsaylı zəng və mesajlardan dolayı bu videonu çəkərək həm yerlilərimizin hansı hüquqları olduğunu qısa bildirmək istərdim. Deməli, ilk öncə onu bildirim ki, 2001-ci ildə Avropa ölkələri tərəfindən qəbul olunan bir Avropa Birliyi direktivi var. Bu, yəni bir qanun funksiyasını yerinə yetirir, bir növ desək və 2001-ci ildə Yugoslaviya müharibəsindən dolayı qəbul olunan bu Avropa Birliyi direktivi demək olar ki, indiyə qədər heç bir zaman işlək hala salına bilməmişdir. Çünki Avropa Birliyi ölkələrinin qaçqınların axımının qarşısını almaq, onu tənzimləmək, qaçqınların proporsional formada ölkələr arasında bölüşdürülməsini təmin etməklə bağlı qarşılıqlı razılıq əldə olunmadığından dolayı da bu direktiv indiyə qədər işlək hala salına bilməmişdir. Hətta yəni Suriya müharibəsindən sonra 2015-ci ildən gələn qaçqın axınında belə bütün bir çox Avropa ölkələrinin qaçqınları qəbul etmək istəyinin olmamasından dolayı da bu direktivdən istifadə oluna bilməmişdir. Amma Ukrayna müharibəsinin başladıqdan sonra ilk dəfə, yəni tarixə keçəcək bir haldır ki, ilk dəfə Avropa Birliyi ölkələrinə, Avropa Birliyinə daxil olan ölkələrin hər biri yekdilliklə, yəni bu direktivin tətbiqini yaxşı qarşılamış və öz razılıqlarını bildirmişdirlər. Və hal-hazırda Ukraynadan didərgin düşən şəxslər, Ukraynalılar və orada daimi yaşayan şəxslərə bu direktiv tətbiq olunur. Bu direktivə əsasən Almaniyada və digər Avropa ölkələrində sizə müvəqqəti sığınacaq hüququ verilir, heç bir ciddi yoxlama olmadan. İlk öncə bir qayda olaraq 1 ilə qədər və ondan sonra hər il uzadılmaqla maksimum 3 ilə qədər sizə bu müvəqqəti sığınacaq hüququ verilir və ümid edilir ki, bu növbəti aylarda və illərdə bu müharibə başa çatacaqdır və oradan didərgin düşən insanlar yenidən öz doğma yurt yuvalarına qayıda biləcəklərdir. Bu hüququn Avropa Birliyi direktivinin qaçqın statusuna müraciətdən əsas fərqi və üstünlüyü ondan ibarətdir ki, siz hər hansısa bir yerdə yaşamaq, yəni qaçqın düşərgəsində yaşamaq məcburiyyətində deyilsiniz. Gəldiyiniz andan, müraciət etdiyiniz andan Almaniyada işləmə hüququ əldə edirsiniz. Yəni iş tapsanız sabahdan işə çıxa bilərsiniz. Amma qaçqın statusu üçün müraciət edən şəxslər bir qayda olaraq aylarla gözləməli və onlara verilən, onların yerləşdirildiyi qaçqın düşərgələrində yaşamalıdırlar. Yer dəyişmək icazə verilmir. Bir şəhər və yaxud da bir ərazi daxilində yaşamaq məcburiyyətində qalırlar və həmin o ərazini tərk etdikləri zaman normalda miqrasiya idarəsindən icazə almalıdırlar. Amma bu sırf yəni Ukraynadan gələn şəxslərə aid edilmir.
Ve ona göre de qaçqın statusuna müraciət etməyi mən məsləhət bilmirəm bir hüquqşünas olaraq. Yəni onsuz da yəni hal-hazırda miqrasiya idarələri Almaniyada qaçqın statusuna müraciət etmək istəyən şəxsləri də həmin bu Avropa Birliği direktivinə əsasən müvəqqəti sığınacaq almaq hüququ barədə informasiya verir və onları bu yönə yönləndirirlər. Əsas məsələlərdən biri də odur ki, yəni siz gəlib işləyə bilməyəcəyiniz halda dövlətdən qaçqınlara ödənilən sosial müavinət almaq hüququ əldə edirsiniz. Bu təxminən subay yetkinlik yaşına çatmış subay bir şəxs üçün təxminən 430-435 € arasında bir məbləğ edir. Təbii ki, ailə olduğu zaman uşaqlara və ailəyə ümumilikdə bir yəni ehtiyac birliyi olaraq başqa, yəni ümumi formada sosial müavinət təyin edilir. Kimlər bu hüquqdan yararlana bilər? Bura daxildir Ukrayna vətəndaşları və Ukraynada daimi oturum icazəsi olan şəxslər, bunlar xüsusilə yəni Ukraynada qorunma hüququ əldə edən şəxslər. Yəni öz yurdundan, yuvasından didərgin düşmüş və Ukraynada sığınacaq əldə eləmiş şəxslər və yaxud da belə ölkələrdən gəlib Ukraynada ali təhsil alan və oxuyan şəxslər hansılar ki, öz yurd yuvalarına yenidən geriyə dönə bilmirlər. Xüsusilə Suriyadan, Əfqanistandan və s. Verilən suallardan biri də o olub ki, indiyə qədər mənə bəs daimi oturum icazəsi olan və yaxud da müvəqqəti oturum icazəsi olan normal təhsilə gələn, işləyən şəxslərə nə, hansı münasibət bəslənilir? Bu Avropa Birliyi direktivi tətbiq olunurmu, yoxsa yox? Onu bildirmək istərdim ki, bir qayda olaraq Ukrayna üçün oturum icazəsi olan şəxslər, bu daimi ola bilər, müvəqqət ola bilər, təhsil üçün ola bilər, onlar ilk öncə Ukraynadan çıxmalı və istədikləri Avropa ölkəsinin ərazisinə daxil olub və oradan yəni təhlükəsiz yollarla yenidən öz ölkələrinə geri qayıtmalıdırlar. Yəni Azərbaycandan olan şəxslər Ukraynadan çıxıb Polşaya, Polşadan Macaristana, məsələn Macaristandan da birbaşa Bakıya uça bilərlər. Bakıya geri qayıda bilərlər, Azərbaycana geri qayıda bilərlər. Əgər bu mümkün olmadığı təqdirdə təbii ki, həmin o şəxslərə də Avropanın istənilən ölkəsində üzr istəyirəm, Avropanın istənilən ölkəsində oturum müvəqqəti sığınacaq hüququ veriləcəkdir. Amma təbii ki, əgər artıq Ukraynadan çıxmışsınızsa və sizin oturum icazəniz varsa, daimi və yaxud da müvəqqəti Ukraynada, yenə də burada gəldiyiniz ərazi üzrə miqrasiya idarəsinə müraciət etməyinizi məsləhət bilirəm. Əgər düşünürsünüzsə ki, Azərbaycana geri dönüşünüz sizin üçün çətinliklər yaradacaq, geri qayıdacağınız təqdirdə harada yaşayacağınızı, harada işləyəcəyinizi bilmirsiniz. Çünki artıq uzun müddətdir ki, Azərbaycandan çıxmışsınız. Yəni, bir növ Azərbaycandan heç bir asıllığınız, əlaqəniz yoxdur. Ukraynada kök salmışsınız ailənizlə və yaxud da işinizlə və yaxud da digər sosial məsələlər nəzərə alınaraq. Bu halda da təbii ki, burada yəni Almaniya və yaxud da digər olduğunuz Avropa ölkələrində müvəqqəti sığınacaq üçün müraciət edə bilərsiniz. İndi orada belə olan halda yəni siz sübut etməlisiniz ki, siz nəyə görə Azərbaycana qayıda bilmərsiniz? Əgər qayıda bilərsinizsə, nəyə görə qayıtmaq istəmirsiniz? Əsaslı səbəbləriniz varmı?
Verilen diğer suallardan biri de mən Azərbaycan vətəndaşıyam, amma yoldaşım və yaxud da övladım Ukrayna vətəndaşıdır. Belə olan halda da və yaxud da əksinə, yəni belə olan halda əsas odur ki, sizin ailənizdə kimsə, hansısa ailə üzvü Ukrayna vətəndaşıdır və o sizə imkan verir ki, indi təbii ki, bununla bağlı hər hansısa bir konkret bir hal, kazus mövcud deyildir. Amma mən bir vəkil olaraq düşünürəm ki, bu halda da sizə sırf yəni ailə üzvlərinizdən biri Ukrayna vətəndaşı olduğuna görə və həmin o Avropa Birliyi direktivinin təsiri dairəsinə düşdüyünə görə sizə də ailə üzvü olaraq həmin o müvəqqəti sığınacaq hüququ və işləmə hüququ veriləcəkdir. Son olaraq hara müraciət etməli? Gəldiyiniz və yaxud da yerləşmək istədiyiniz ərazi üzrə Miqrasiya İdarəsində müraciət etməyinizi məsləhət bilirəm. Yəni, əgər siz ilk öncə Berlinə gəlmişsinizsə və yaxud da digər böyük bir sərhəddə yerləşən şəhərə gəlmişsinizsə və orada qalmaq istəmirsinizsə, elə birbaşa, onsuz da hal-hazırda Almaniyada sizin üçün İctimai nəqliyyatdan istifadə pulsuzdur. İstədiyiniz qatara minib, istədiyiniz istiqamətdə hərəkət edə bilərsiniz və qohumlarınızın, tanışlarınızın olduğu sizə dəstək göstəriləcək şəhərlərə, ərazilərə gəlib orada miqrasiya idarəsinə yaxınlaşmağınız və öz Ukrayna yaşayış icazəsi və yaxud da Ukrayna vətəndaşları pasportlarını və yaxud da şəxsiyyət vəsiqələrinə təqdim edərək Miqrasiya İdarəsində qeydiyyata düşə bilərsiniz. Sizə elektron oturum sənədi bir müddət sonra veriləcəkdir. Lakin ilk gündən müraciət etdiyiniz andan, qeydiyyata düşdüyünüz andan etibarən sizə minimum fiksionsbeşaniqum deyilən müvəqqəti oturum sənədi veriləcəkdir ki, ta ki sizin elektron sənədiniz hazır olsun. Müraciət etdikdən sonra da yəni çalışılacaqdır ki, idarələr tərəfindən sizi öz qaçqın qəbul məntəqə və düşərgələrində yerləşdirsinlər. Orada yer olmadığı təqdirdə baxılacaqdır, harada yerləşdirmək mümkündür. Yəni əsas odur ki, yəni sizi çöldə qoymayacaqlar, küçədə qalmayacaqsınız. Ən azından hal-hazırda bir neçə idman salonu və yaxud da idman zalları sərgi zallarını yataq xanaya çevirirlər, yəni onların funksiyasını dəyişərək və ən azından sizi oralarda ilk öncə qəbul edəcəklərdir və təbii ki, siz də öz növbənizdə çalışıb büdcəyə uyğun və idarənin təyin elədiyi büdcəyə uyğun bir mənzil tapıb, kirayə mənzil tapıb siz özünüz, yəni həm o təkliflə idarəyə yanaşasınız ki, biz artıq bir ev tapmışıq və burada qalmaq istəyərik və məbləğ də bu qədərdir və düşünürəm ki, Auslander Behördə də bunu normal qarşılayacaqdır. Xüsusilə, yəni Auslander Behördə, yəni Miqrasiya İdarəsinin üzərinə düşən işi siz bir növ gördüyünüzə görə və onun yükünü azaltdığınıza görə. Belə, qısa olaraq yenidən bildirim ki, Ukrayna vətəndaşları və Ukraynada qorunma hüququ olan şəxslər problemsiz bu müvəqqəti hüquqdan yararlana bilərlər. Yəni, istədikləri ölkədə bunun üçün müraciət edə bilərlər. Ukraynada daimi və müvəqqəti yaşayan digər ölkənin vətəndaşları, xüsusilə azərbaycanlılar, cəhd eləməlidirlər ki, ilk öncə Azərbaycana qayıtsınlar. Əgər Azərbaycana qayıtmaq onlar üçün xüsusi əhəmiyyətli çətinlik yaradırsa, səbəbləri varsa xüsusi, bu zaman burada Miqrasiya İdarəsində müraciət edib eləmək məqsədə müvafiqdir və ondan sonra idarə qərar verəcəkdir və əgər probleminiz olarsa, bununla bağlı birbaşa mənə müraciət edə bilərsiniz. Hər birinizə uğurlar arzu edirəm və problemlərinizin tez bir zamanda həll olunması diləyi ilə sağ olun, sağlıqla qalın.